Bugün Azerbaycan'da yol nəqliyyat hadiselerinden sonra ikinci yerde ölüm hadisesi tutur, kadınların öldürülmesi. Orta hesabla götürende, ben hesaplamışam, 7-2 arasına gelir çıxır. Elə gün olur ki, 7 kadın öldürülür Azerbaycan'da, elə gün olur ki, 2 kadın öldürülür. Burada tabii ki TikTok'un rolu var, burada Azerbaycan'daki serialların rolu var, burada informasiya, kommunikasiya, texnologiyaların, yeni texnologiyaların rolu var. Və bu məsələ ciddi şəkildə araşdırılmalıdır. Əvvəl, əgər bu şəhərdə daha çox rast gəlinirdisə, indi artıq görürük ki, kənd rayonlarımızda, hətta kəndlərin özündə belə bir hadisələr baş verir. Rusiyadan qayıdır gəlir, qayıdıb gələn kimi çatan kimi birinci həyat yoldaşını öldürür. Televiziya kanallarında da bunu tərənnüm eləyən seriallara son qoyulmalıdır, mən hesab eləyirəm. Bu seriyalların karşısı alınmalıdır.